صلى الله عليك يا فاطمة. همي صلى الله عليك يا فاطمة. صلى الله bir daha uzun. صلى الله عليك يا فاطمة. Maşallah. Ya Fatıma. Ya Fatıma. Kimdir Zahra kanesi nasip atan aya? Yerde Rabbül alemine saye. Gelmez misli bir de dünyaya. Er şehli aşıkdi hicabine. Er şehli aşıkdi vügarine. Er şehli heyrette kalabdılar. Mevlanın gayretli nigarine. Sallallahu aleyk Fatime. Maşallah. Sallallahu aleyk Fatime. Sallallahu aleyk ya Fatime. Sallallahu aleyk ya Fatime. Bir daha uzun. Sallallahu aleyk ya Fatime. Fatime kalbi yaram kabre gitti Hazreti Zahra. Ağlar kaldı evde Aşura. Kavre giydi cennetül ala. Tabuti menzilden çıkan saat. Baxdı mismarə Heydər ağladı. Zeynəb səsləndi getmə ayana. Başində qarəmə ağladı. Sallallahu aleyk ya Fatime. Sallallahu aleyk ya Fatime. Maşallah. Sallallahu sallallahu aleyhi ve fatime. Sallallahu aleyhi ve fatime. Sallallahu aleyhi ve fatime. Sallallahu aleyhi ve fatime. Zikri Taha Kuh-i Turi'de deyir Musa. Səslər göydə Həzrəti İsa. Təsbihati Həzrəti Zəhra. Allahu Əkbər bu cəlalətə. Allahu Əkbər bu şərafətə. Allahu Əkbər bu şokətə. Əvvəlin hamiyi vilayətə. Hami sallallahu aleyhi yormuram. Davam edin. Sallallahu aleyhi ya Fatime. Maşallah. Sallallahu aleyhi. Eş güzel qurban. Ucadan hami sallallahu Fatime. Sallallahu aleyk ya Fatime. Mazlum öldü Kur'an'ın mektebi tefsiri.
İmanın görmeli tefsiri, İslamın tiğey şemşiri, Allahu Ekber Zülcelaline. Heyrandı alemler cemaline, Allahu Ekber şirmarine, Allahu Ekber dört maraline, sallallahu aleyhi ya Fatime, sallallahu aleyhi ya Fatime, sallallahu aleyhi ya Fatime, sallallahu aleyhi ya Fatime. Maşallah. Birden önce sallallahu. Fatima.